Uşaqların çantasına çərəz qoysunlar. Sevmirlər, qoy ac gəlsinlər evə. Və dərsdən sonra hazırlığa qalan uşaqlar var. Öyrəşsinlər. Bəli, yəni gəlsinlər, bunu istəsinlər də. Başqa bir şey verilməsin. Məktəbdə də o şeylərin alınmasına yol verilməsin. Doğru. Yəni ki, buna imkan verilməsin. Və məktəblərimizdə də nəzarət olmalıdır. Məktəb daxilində, məktəbə yaxın müəssisələrdə uşaqlara nə satılır? Analar nəzərinə tutsunlar ki, uşaq yolda əgər bir şirniyyat yeyə gəlirsə, bunu mütləq şəkildə artıq qlukozası qalxdı, şəkəri qalxdı. Hüceyrələrdə aclıq olmadı, hüceyrələr doydu. Bu süni şəkərlə doydular və uşaq acma, ac olmadı ki, yeməyi istəsin. Hı-hı. Və siqnal yoxdur artıq, ona görə təklif edilənləri yeməyəcəklər. Və mütləq şəkildə 5-5-5-3-2 prinsipinlə getməlidirlər. 5-5-3-2 prinsipi nədir? Bunu mən analarımıza da belə bu kreş şəklində həmişə paylayıram, verəm əllərinə. Bəli, burada 1-3 yaş üçün porsiyalar da var, qida porsiyaları da var, nələr yeməlidir? 5 dəfə karbohidrat yeməlidir. 5 dəfə zülal yeməlidir. Yəni bunlar sadəcə bölünür. Porsiyalar az olur. 5 dəfə karbohidrat o demək deyil ki, bol-bol yeməlidir. 5 dəfə karbohidratın bir dəfəsi makarondursa əgər, o bir qaşıq olmalıdır. Bir boş qab deyil. Əgər onun bir dəfəsi də kartof püresidirsə karbohidrat mənbəyi olaraq, bu da çörəklə yeyilməlidir artıq. Və bu 5 karbohidratdan yenə də biri əgər çörəkdirsə, bu da günə bir dilim çörək olmalıdır. Hər öyündə çörək yesin deyə də olmamalıdır. Bax belə. Və 3 deməli demək meyvə tərəvəz öyünü olmalıdır. 2 də bu da orada demək balıq məhsulları mütləq olmalıdır. Bunlar da daxildir xüsusi qrup, yəni ki zülal məhsullarına. Bir də zülal demişkən uşaqlar əgər əti sevmirlərsə və bir də ət artıq yeyiləndə də uşaqlarda qəbizlik də olur və demək həzm yaxşı getmir. Çünki ətin həzmi üçün onun bir miqdarı olmalıdır. Bəli, bir də nəcisdən çox pis qoxu gəlirsə həzm olunmaması deməkdir. Bunları endoskatol ayrılayan bu zülalların parçalanana qədər həzm edilməməsi deməkdir. Bəli. Bu zaman mütləq rasiona diqqət edilməlidir. Amma ət yeməyən uşaqlara mütləq bitki zülalı, heyvani zülalı yaxın olan bitki zülalları olan məhsullar təklif edilməlidir. Lobya kimi, noxud kimi, bəli. Bunlar təklif edilməlidir. Sonra biraz ehtiyatlı yanaşın. Bəli. Amma lobya və demək noxud, bir də ümumiyyətlə bütün tərəvəzlər